Qəlbi Nur Əsgəroğlunun şeirləri Səsləndirir Furqani Ölüm yaza yaya baxmır Ölüm Allah qismətidir Biri şadlıq edər hər gün Biri əzab çəkər hər gün Zülüm Allah qismətidir Çoxdur hələ sınaqlarım Var yaxşıya maraqlarım Gözüm, dilim, ayaqlarım, əlim Allah qismətidir. Bu yazdığım şehriyatım, dərddi, sevincdi həyatım, hər dəqiqəm, hər saatim, ilim Allah qismətidir. Qəlbim ilham alacaqsa, insan torpaq olacaqsa, Alışanda qalacaqsa külüm Allah qismətidir. Qəmləri at, sənə sevinc gətirib gülənəcən, gülənəcən sevəcəm. Namərdlərə bel bağlama, qədrimi bilənəcən, bilənəcən sevəcəm. Bir xoş sözü eşidəcəm dilinlə, gəl oynama. Keçmişimin külüylə. Göz yaşımı incə, zərif əlinlə silənəcən, silənəcən sevəcəm. Bu sevgini yaşadacam, duyacam, sənsiz keçən günlərimi sayacam. Elə bilmə, bu sevgidən doyacam. Ölənəcən, ölənəcən sevəcəm. Elə üşüyürəm günəşin altda, elə bil soyuqdan donub hər tərəf. Soyuğumu, isimi çaşıb qalmışam, bozarıb hər tərəf, yanıb hər tərəf. Heç boğa bilmədi tamahlarını, qorxudan açmadı silahlarını, əsrlər boyunca günahlarını unudub hər tərəf. Danıb hər tərəf Acısı min əzab Şirinliyinə Həsrətdir dünyanın şirinliyinə Düşüb ehtiyacın dərinliyinə Əylib hər tərəf Sınıb hər tərəf Biri min günah eləyir Biri min olur Allahım Mələk kimi görsənənlər dönüb cin olur, Allahım. Köhlən ata minib hərə, xoruzlanır mənə fərə, namərdləri görə-görə ömür tən olur, Allahım. Solğun açır çiçəklər də, günah yazmır mələklər də, gizli, saxta ürəklərdə həmmişə, Kin olur, Allahım. Gözü doymaz təyamlardan, Bərk yapışıb haramlardan, Haqqı deyən adamlardan hamı gen olur, Allahım. Mən sənə demişdim, qoru yerini. Necə də vurursan, Oh, ürəyimdən, qoruya bilmədin, yadlara verdin, nə durub baxırsan, çıx ürəyimdən. Sənin ürəyində nə kindir belə, sus biraz, danışma, nə dindir belə. Həyata baxışın çətindir belə, həyat çox gözəldir, bax ürəyimdən. Mənə səndən qalan izini qoyma. Sönən alovundan közünü qoyma. Götür, nə qalıbsa tozunu qoyma. Süpür töküntünü, yığ ürəyimdən. Həssas oldum insanlara hər zaman. Ürəklərin Bərki nədir?
bilmədim. Dumana da, çovğuna da dözmüşəm, hissi nədir, bürkü nədir, bilmədim. Şükür etdim ilahidən payıma, möcüzəli günəşimə, ayıma, rahatlaşıb sökənmədim daima, özgəsinin tərki nədir, bilmədim. Mən qəmlərin qalib gəldim yüzünə, harda olsam girdim dərdin gözünə, bu dərd məni doğma bilir özünə, mənə qarşı ərkin nədir, bilmədim. Haqqı deyib işə saldım tələmi, zalimların çox qırmışam qələmin, bağlatmışam məzlumların sələmin, qorxu nədir, hürkü nədir, bilmədim. Kim deyir ət parçası, daşdır, dəmirdir ürək, harda dərd varsa çəkdi, yedi, gəmirdi ürək. Bilmirəm dərdi nədir, hər şeyi üstələdi, yedi, dərdləri yedi, əvvəl yemirdi ürək. Salıb saça qırovu, mənəm ürək girovu, hər gün artdı alovu, yandı, kömürdü ürək. Nökər ölüb, xan qalıb, xanda bir cahan qalıb, ot sönməyə an qalıb, bir ovuc suda yoxdur. Atdım atdıq, gec oldu, düşmən sözü güc oldu, hər bir arzu heç oldu, daha arzu da yoxdur. Kim qaldı bu halımda, dost vardı sağ solumda, ayıldım ki yolumda, nə o, nə bu da yoxdur. Haqsıza, zalıma əyilməmişəm, görsəm də namərdin sərt ürəyini, məzlumu almışam zalım əlindən, bəlkə də yemişəm qurd ürəyini. Bəzən yoruluram insan əlindən, bəzən vuruluram insan əliyindən, bu qədər iblislər şeytan əlindən, görmürlər şairin mərd ürəyini. Bəlkə də hamıya dərd elə mənəm, gəl məni özünə dərd elə mənəm, dərdi axtarma gəl, dərd elə mənəm, çoxdan yaşadıram dərd ürəyini. Can deyən adama hay can demişik, bu saflıq, sadəlik yıxar insanı. O qədər insandan zərbə almışıq, at daha qəlbindən çıxar insanı. Cavabı tapılmaz bəzən düşünsən, ömürlük düşünək suallar gözəl, arzular, istəklər əl çatan deyil, quraq özümüzdən xəyallar gözəl. Bəlkə də çoxuna kömək olmuşuq, təmənna güdənlər çox tapıb bizi, demək ürəyimiz deyilmiş onlar, demək ürəyimiz aldadıb bizi, təmənna güdənlər çox tapıb bizi, demək ürəyimiz deyilmiş onlar.